Külək güclənmişdi. Xəzərin coşmuş dalğaları həzin musiqiyə qoşulub, sanki qədim Bakımıza layla çalırdı. Başı belalar çəkmiş məmləkətimiz, Əhsən tarının həzinliyi altında uyuyurdu. Xəzərin təlatümü ilə musiqi sədası bəhsə girmişdi. Hörmətli tamaşaçılar, unudulmaz ifaçılar silsiləsindən ilk verilişimiz əməkdar artist Ustad Tarzən mərhum Əhsən Dadaşov haqqındadır. Musiqimiz tar ifaçıları ilə qürlələnə bilər. Sadıqcanın sinəyə, göyə qaldırdığı tarın ifasının şöhrətlənməsi və zənginləşməsi də biz çox tarzənlərin zəhməti olmuşdur. Onların adını sadalaya bilərik. Mənsurovlar sülaləsi, Qurban Pirimov, Bəhram Mənsurov, Əhməd Başqanov və nəhayət bugünkü verilişimizi həsr etdiyimiz Əhsən Dadaşov. Əhsən Ələbbasoğlu Dadaşov 1924-cü ildə Bakıda anadan olmuşdu. Əhsən Dadaşovu da Azərbaycanın Musiqi Akademiyası adlandırılan Bakı şəhəri yetişdirmişdir. Əhsən Dadaşov lap uşaqlıq vaxtlarından ulu tarımıza mehrini salmışdı. O ilk musiqi təhsilini məşhur tarzən Ənvər Mansurovdan almışdı. Ustadına olan ehtiramından rəhmətlik Əhsən Dadaşov oğluna öz müəlliminin adını vermişdi. Musiqi təhsili aldıqdan sonra o artıq professional tarzən kimi tanınmağa başlayır və 1940-cı ildə Azərbaycan Xalq Çalğı Alətləri Orkestrinə solist dəvət olunur. Ta ömrünün sonuna qədər bu kollektivdə çalışır. O doğma və zəngin xalq musiqisinə qırılmaz tellərlə bağlanmışdı. Bu bağlılıq onu muğam ifaçısı və ustası kimi məşhur etdi. Əhsən Dadaşov muğamlarımızla Azərbaycan bəstəkarlarının əsərləri ilə yanaşı Qərbi Avropa, ümumiyyətlə xarici ölkə bəstəkarlarının yaradıcılığından nümunələri də böyük professionallıqla ifa edirdi. Deyilənə görə Əhsən müəllim xarici ölkə bəstəkarlarının əsərlərini, ümumiyyətlə xarici ölkə musiqisi nümunələrini elə virtuozluqla, mahir, elə milliliklə, orijinala sadiqliklə ifa edirmiş ki, həmin xalqların nümayəndələri Əhsən müəllimin qeyri-millət olduğuna inanmırlarmış. İfasının elə həmin əcnəbi xalqın öz nümayəndəsi olduğu kimi, yəni elə ifadə maharətlə çağırılmış ki, həmin orijinal bir şəkildə səslənmə qeyd olunurmuş. Əhsən müəllimin dünya xalqlarının musiqisində məhəbbəti, onun dünya xalqlarının dillərində də məhəbbətdə özünü biruzə verilmiş. Eyni zamanda o, deməli, bir şəxşünas, fars dili mütəxəssisi kimi, bir poliglot kimi bir çox dünya dillərinə məhəbbətdə də özünü təzahür verilmiş. Hətta söylənilənə görə Əhsən müəllim xarici dillərdə sərbəst danışılmış və həmin dillərin dialekt şivələrində də söhbət sərbəst şəkildə söhbət apara bilirmiş. 1952-ci ildə Respublikamızın xalq artisti, görkəmli bəstəkar Hacıxan Məmmədov tar ilə simfonik orkestri üçün bir nömrəli konsertini yazır. Şərq musiqi mühitində, ümumiyyətlə şərq musiqi aləmində böyük bir əlaqədar hadisə kimi qiymətləndirilən həmin əsər haqqında yaxşı olar ki, bugünkü verilişimizdə Hacıxan Məmmədovun, yəni müəllifin özünü dinləyək. Mən özüm Tarkalan olmuşam. Bakı Musiqi Məktəbində Səid Rüstəmov sınıfında tark almışam. Bu 1934-35-ci illərdəndir, danışıram. Orada oxuduğu vaxtda Səid Rüstəmov sınıfında biz xırdə həcimli əsərlər çalırdıq tarda. Böyük həcimli əsər yox idi. Azərbaycan bəstəkarları vaxtı
yazmamışlar o əsərləri. Alman bəstəkarlarının əsərlərini çalırdıq. Səyid müəllimdən soruşdum ki, Səyid müəllim, niyə belə deyir, yazılmayıbdır? Yazma, biz bəstəkarlarımız deyir, böyük həcmli əsərlər ələlik yazılmayıblar. Musiqi məktəbini bitirəndən sonra vaxt keçdi. Mən deyir, konservatoriyaya daxil olmaq hazırlaşırdım. Üzeyir Bey bizi müharibə vaxtı Azərbaycan musiqinin əsaslarını öyrətmək üçün kurslar açıldı. Sonra 1947-ci ildə Azərbaycan Dövlət Konservatoriyasına daxil oldum. Üzdə Qaraqarayev sınıfına, bəstəkarlıq sınıfına. Bu sınıfda xırda həcmli əsərləri yazmağın qaydasını öyrədirdi bizə Qaraqarayev Fasoviç. Vaxt gəldi ki, 51-ci ildə indi diplom işi yazmaq lazım idi. Mən Qarab Fasoviçə dedim ki, Qarab Fasoviç, mən özüm tarçalanılmışam, istərdim ki, bir böyük həcmli bir əsər yazam. Ki, bizim tarih skripka ilə bir dərəcədə qabul eləsinlər, bax, belə bir mənə kömək lazımdır. Dedi, sən konsert yaz ilə. Mən başladım konserti yazmağa, bir nömrəli konserti. Temalarını yazdım, mövzularını. Qarab Fasoviçə göstərdim, dedi ki, yaxşıdır. Davam ilə yinə bunu, mən Moskvaya gedib qaydana kimi bir davam ilə vəzəli. Bu 1951-ci ildi. Diplom işimi mən yazıb hazırladım, Qarafazoşdu mənə kömək elədi. Bu yazdığı vaxtı mənə kim çalacaq bunu? Qarafazoş soruşdu. Dedim ki, mən bu əsəri Əhsən Dadaşova müraciət eləmişəm. O da böyük həvəslə razılığını verdi, biz çalırıq bunu, hazırlaşırıq. Dedi, gətir onu mənə, biz istəyirəm özüm qulağısam. Konsert hazır deyib, gətirdim, göstərdim, Qarafazov çaldı Əhsənlə, çox xoşuna gəldi. 1952-ci ildə, iyunun 26-sında konservatoriyanı bitirmək münasibəti ilə bizim diplom işini təqdim edim. Simfonik orkestrin müşayiəti ilə Əhsən Dadaşov bu konserti ifa etdi. Əhsən müəllim bir pedagog kimi də fəaliyyət göstərmişdir. Asəs Zeynallı adına Bakı Musiqi Texnikumunda, Bakıdakı musiqi, orta ixtisas musiqi məktəblərində müəllimlik etməklə bir sıra tarzənlər yetişdirmişdir. Eləcə də Əhsən müəllimin çalğısından, istər not əsərləri, istər onun ifa etdiyi muğamlar da mənəvi qidalanma yolu ilə bu rəngarət çalğıdakı məqamları dinləməklə ondan istifadə etmişlər və bu təsiri bir çox tarzənlərimiz özləri də şərəflə qeyd edirlər. Əhsən Dadaşov üslubu, ifası, mizrabları bugün Respublikamızın bir çox görkəmli tarzənlərindən Respublikan xalq artisti Ramiz Quliyev, Firuz Əliyev, Möhlət Müslümov, eləcə də Ağasəlim Abdullayev, Vamiq Məmmədəliyev və bir çox başqa tarzənlərin çalğısında Əhsən Dadaşov üslubunun təsiri açıq-aşkar görünməkdədir və həmin tarzənlər bu təsirdən fəxarətlə danışır və mən belə qeyd edərdim ki, Respublikamızın bir çox görkəmli tarzənləri qiyabı şəkildə o da olsa Əhsən Dadaşov məktəbinin yetirmələridir. 1964-cü ildə Cahangir Cahangirov, Səid Üstəmov və Ənvər Əlibəylinin təşəbbüsü ilə Əhsən Dadaşov Teleradio Komitəsi nəzdində xalq çağı alətləri ansamblı yaradır. Özünə məxsus sənətkarlıq yolu ilə fərqlənən bu kollektiv biz çox çalğıçıların, əsasən xanəndələrin yetişməsində, püxtələşməsində böyük bir rol, sənət məktəbi rolunu oynamışdır. İlk dəfə qədim musiqi alətlərimiz kanon, zərb, ud Əhsən müəllimin sayəsində göründü və eşidildi. Sonra isə bütün ansamblara yol açmaqla həmin adlarını sadaladığımız, adlarını çəkdiyimiz bu xalq çağı alətlərinin səslənmə coğrafiyası genişləndirildi. Bu ansamblda bir çox müğənnilər çıxış etmişlər. Şövkət xanım Ələkbərova, Sara Qədimova, Rübaba Muradova, Zeynəb xanım Xanlarova, Gülağa Məmmədov, Elmira Rəhimova, Rəsmiyə Sadıqova, Nəzakət Məmmədova, Noruz Feyzullayev, Əlbaba Məmmədov, Arif Babayev, Yalçın Rızazadə, Qədir Üstəmov, Niyamətdin Musayev və başqaları. Burada mən Qədir Rüstəmovun oxuduğu Sona Bülbüllər mahnısını da qeyd etmək istəyərdim ki, Əhsən müəllimin kollektivi ilə yazılan lent yazılardan bir çoxu Azərbaycan Radiosunun qızıl fondunu bəzəyir. Bir çox ifalar səs yaddaşımıza hopmuş, Azərbaycan deməli, xalqının yadında xatırlanan ifası, həzin gözəl ifası yaddaşımızda olan mahnılardan biri də
Qədir Üstəmovun ifa etdiyi Sona Bülbüllər mahnısıdır. Hər bir müğənninin, xanəndənin bir şah əsəri olur ki, onunla da xalqın rəğbətini qazanır. Qədir Üstəmov da həmin bu nadir ifa Sona Bülbüllərlə xalqımızın qəlbini, deməli, sevilən bir sənətkar olub rəğbətini qazanmışdır. Həmin ifanın bütün musiqi ictimaiyyəti, musiqiçilər arasında gəzən söhbət şahidi olmuşlar ki, həmin Sona Bülbüllər məhz Əhsən Dadaşov çalğısının sayəsində Əhsən müəllimin bir pedaqoq kimi, bir ustad tarzən kimi Qədir Üstəmovun bu ifanın üzərində çəkdiyi zəhmətin sahəsində həmin ifa belə bir gözəl alınmışdır və bu günə cəhəndə səs yaddaşımızda yaşayır. Bugün ifaları və gözəl ansambl müşahiyyəti ilə radiomuzun qızıl fondunu bəzəyən bu müğənnilərin net yazılarının uğurlu alınmasında Əhsən müəllimin hal-hazırda adını daşıyan kollektivin çox böyük zəhməti olmuşdur. Vaxtı ilə doğrudan da sevindirici haldır ki, bugün Azərbaycan Televiziya Radiosu şirkəti Əhsən müəllimin adını yaşadır. Vaxtı ilə öz rəhbərliyi etdiyi ansambl mərhum ustad sənətkarın öz adınadır. Həmin kollektivdə vaxtilə çalışan Əhsən müəllimlə çiyin-çiyinə işləmiş bir neçə musiqiçinin adını çəkmək istərdim. Respublikanın əməkdar artisti Şəfiqə Eyvazova. Sonra burada xüsusi qeyd etmək istəyərdim. Əhsən müəllimin sağlığından tutmuş
ta bu günə qədər onun ruhu şad olsun deyə Əhsən müəllim üçün müəyyən xidmətləri olmuş. Respublika əməkdar artisti Tarzən Adil Bağırov və kanon çalan Vəlçə xanım Səfərovanı, klarnet çalan Anzor Quliyev, başqa bir balaban çalan tütəyi nəfəsli alətlərdə Hüseynov Fərhad və başqalarını. Əhsən Dadaşovla çiyin-çiyinə çalışmış, Əhsən müəllimə rəhbərlik etdiyi ansamblın yetişdirmələrindən biri, görkəmli kaman ustası Şəfiqə xanım Eyvazovanı sənətkar haqqında danışmaq üçün studiyamıza dəvət edəmişik. Şəfiqə xanım, siz ustadımızı, müəllimimizi, Əhsən müəllimi necə xatırlayırsınız? Əhsən müəllim sizin üçün kim idi? Əvvəla, mən öz təşəkkürümü bildirirəm bu verilişi hazırlayanlara. İkincisi, Əhsən müəllim elə bir qüdrətli sənətkardır ki, onun haqqında danışmamaq mümkün deyil. Və Vüqar müəllim, mənim ürəyim çox doludur Əhsən müəllim haqqında xatirələrini yada salmağa. Mən Əhsən müəllimin ansamblində 1963-cü ildə çalmışam, 63-cü ildə. Deməli, mən o ansamblində ilk solistlərdən birisi olmuşam. Və mənim Şəfiqə kimi yetişməyimdə, püxtələşməyimdə ancaq Əhsən müəllimin rolu olub. Əhsən müəllimin ansambl rəhbəri olmağı, mənim indi də gözəl ansambl rəhbəri olmağı indi də gözümün qarşısındadır. O ansambldə deməli çox uşaqlar çalıb. Anzor, Elxan, Arif, Yasəf. Bu uşaqlar Əhsən müəllimin yetişdirmələridir. Yəni elə bir sənət məktəbi keçiblər. Sənət məktəbi keçiblər ki, sənətkar kimi özləri bir ansambl rəhbərlik edə bilərlər. Rəhbərlik edə bilərlər. O dərəcədə Əhsən müəllimdən ibrət götürüblər, dərs alıblar. Bir də Əhsən müəllimi mən heç bir tarzənlə müqayisə edə bilmirəm. Onun çalğı üslubu, onun gözəl kövrək tamam, çalma, üslubu, təmiz fərdi üslub. Onu mən sənətində akademik adlandırıram. Öz sənətində. Öz sahəsində. Yəni, öz sahəsində. Bəli, onun... Həm yəni akademik çalğıydı, həm də onun təfəkkürünə, savadına, yəni tarın ustadlığına görə akademik səviyyəli bir tarz. Akademik səviyyəli, bəli, düz buyurdunuz. Bəs Şəfiqə xanım kamança da deyirlər çalırmış. Yəni bir kamança çalan kimi sizin də o barmaqlarda, şirinliyi də, o texnikada sizə də yəqin çox bəli. Nəsə bir dərs verib, ya xidməti olub, ya sizə. Elə olunmu elə? Bəli, biz ansamda məşqlər gedirdi, biz çalırdı o ansamda. Sonra dedi Şəfiqə, sən biraz qal, məsələ məşğul olun. Doğrudan da Əhsən müəllim 2 saatlə mənə məşğul olurdu o kamançanı, alırdı məndən. Elə gözəl çalırdı, elə qəşəng çalırdı. Mən indiyə qədər fikirləşə bilməm ki, tar çalan belə kamança çalsın. Yəni xalq çalğı alətlərimizin bir çoxunda Əhsən müəllim professional şəkildə çalır. Bəli, udda, tarda, kamançada, kamança aləti biraz çətin alətdir. Bəli. Sonra gözəl də oxuyardı Əhsən müəllim. Bir gün biz zapsə gəlmişdik, tez gəlmişdik də. Əhsən müəllim gördük, çalır, piyano arxasına keçib çalır. Sonra bizim gözəl bəstəkarımız vardı, var, Adil Bəbirov. Onda o səs rejissoru idi, o mahnını yazdı. O türk mahnısı var. Türk mahnısı. Bəli. Yazdı, indi bilmirəm, onu saxlayıblar, bir dəfə də vermişdilər. Qalır. Bəli. Əhsən müəllim, o yadigar bir təbərrük kimi bu gün də Əhsən müəllimimiz. Bəli. Arkadaş oldun bana Ne güzel anlaşırken
aşık ne oldu sana? Kederli günlerimde arkadaş oldun bana. Ne güzel anlaşırken şimdi ne oldu sana? Ayrılmak semaksa da ister sen ayrılmalı.